Gəncə şəhər baş polis idarəsinin cinayət axtarış idarəsində əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəhər sakini Ətibar Yaqubovu saxlayıb. Baş idarədə həmin şəxsin üzərinə baxış keçirilirlər zaman ondan 100 qram marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs ilkin ifadəsi zamanı həmin narkotik vasitəni qonşudan aldığını bildirib. Evlanız qonşudur. Ərəl tikirdən azı məsuliyyətim var idi. Yəni 700 manatdan almışam özüm istifadə etmək üçün. Davam etdirilən əməliyyat-axtarış tədbirləri ilə etibar Yaqubova narkotik vasitəni satan şəhər sakini Eldəniz İmanlı da saxlanılıb. O, qonşusuna narkotik vasitə sattığını etiraf edib. Araşdırmalar zamanı müəyyən edilib ki, Eldəniz İmanlı aylardır bu işlə məşğuldur. Eldəniz İmanlıya məxsus müxtəlif ərazilərdə yerləşən evlərə baxış keçirilən zaman aşkarlanan narkotik vasitələrin qara bazarda dəyəri təxminən 300 min manata yaxındır. Saxlanılan şəxs narkotik vasitənin toxumlarını Gürcüstandan əldə etdiyini, onları sataraq varlanmaq istədiyini etiraf edib. Toxumunu Gürcüstandan gətirdim, öz həyatımda əkdim, becərdim, dərdim satmaq istədim, o da nəsib olmadı. Yaşadığı ünvanlarda narkotik vasitəni xüsusi qutularda qablaşdıraraq satan Eldəniz İmanlı və onun müştərisi Etibar Yaqubov barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb. Etibar Yaqubova narkotik vasitəni satmaqda şübhəli bilinən Eldəniz İmanlı ətrafında Gəncə şəhər baş polis idarəsinin cinayət axtarış idarəsində əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində Sonumcaya məxsus şəhər ərazisindəki fərdi yaşayış evinə baxış keçirilib. Oradan ümummilikdə 11 qutuda ümü çeşdi 3 2 kq olan qurdulmuş marixuxan aşkar edilərək götürülüb. Götürülən maddə sübutlar ekspertiziyə təqdim edilib. Faktla bağlı Gəncə şəhər başpolis idarəsinin içində nəvə və təqaüd idarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Narkotik alqı satqısında şübhəli bilinən dəstənin digər üzvlərinin tutularaq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.